Goranboy rayonunda 31 min nəfər əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirən Əlirizalı, Xanqərvənd, Səfikürt, Tapqaraqoyunlu avtomobil yolunun tikintisi Xanqərvənd kəndinə əhatə edən istiqamət və Tapqaraqoyunlu kəndinə qədər olmaqla 2 istiqamət üzrə aparılır. Qeyd edək ki, sözü gedən istiqamətlər üzrə yollar uzun illər istismar olunduğundan yolun hərəkət hissəsində çökmələr, sürüşmə xarakterli deformasiyalar əmələ gəldiyindən yolun əsaslı şəkildə yenidən qurulmasına ehtiyac var idi. Avtomobil yolu texnoloji ardıcıllığı uyğun olaraq 2 hərəkət zolağı enində 4 texniki dərəcəyə uyğun yenidən qurulur. Layihə uyğun olaraq yolun torpaq yatağının bərpası üçün yararsız qrunt müxtəlif dərinliklərdə qazılaraq çıxarılır, əvəzinə çınqıl qruntu tökülərək küpləşdirilir. Yolun reliefdən aşağı olan hissələrində torpaq yatağının qaldırılması üçün yararlı qrunt tökülərək yayılır. Yolun genişləndirilməsi işləri aparılır. Bundan başqa torpaq yatağı hazır olan hissələrdə isə yeni yol əsası inşa edilir. Yol əsasının alt layının tikintisi optimal qırmadaş, üst layının tikintisi isə qum çınqıl qarışıqlığı ilə aparılır. Layihəyə uyğun olaraq Səfikürt və Əlirizalı kəndləri arasında İstismar müddətini başa vurmuş iki mövcud dəmir beton körpülərin təmiri nəzərdə tutulur ki, artıq bu bərpa işləri də yekunlaşıb. Söz gedən yolun yenidən qurulması yol boyu yaşayan vətəndaşlarımızın rayon mərkəzinə, həmçinin Bakı-Ələt-Qazax-Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yolu vasitəsilə respublikamızın istənilən istiqamətinə hərəkət etməsinə, avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaradacaq.